30 yaşdan sonra formada qalmaq çətinləşir. Colorado Universitetinin mütəxəssisləri araşdırma apararaq 30 yaşdan sonra çəkidə yaranan problemlərin və onları atmağın çətinliyini müəyyən ediblər. 30 yaşdan yuxarı olanları ən çox şokoladlı biskvitlər kökəldir. Bu zaman arıqlama çətin olduğu qədər enerji də azalır. Çəkini qaydada saxlamağın 8 çarəsi. Qayğanaq əvəzinə suda bişmiş yumurta yeyin. Dondurmada yalnız 2 qaşıq dadın. Qəhvəyi rəngli düyüdən istifadə edin. Naharda kompot və şirə əvəzinə su için. Sevimli şokoladı banana dəyişin. Toyuğun ancaq döş ətini yeyin. Çörəyə yağ əvəzinə cim çəkin. Balığı mayonezli sosla yox, limon şirəsi ilə yeyin. Gündəlik 100 kalori yandırmağın 8 qaydası. Gündə 15 dəqiqə rəqs et. Yaxınlıqdakı mağazaya piyada get. 30 dəfə atılıb düş. Eyvana çıxıb 30 dəqiqə idman et. Bir limonun qabığını sütkəşdən keçirdib üzərinə su töküb, gündə 2 dəfə iç. Uzanıb ayaqlarını yuxarı qaldırıb divara söykə və 20 dəqiqə bu vəziyyətdə dayan.